bize bölümü verirsiniz. Verelim. Sen Allah. Vermedim, veririm. Sen Allah. Yok, deyorsan sen de birine sözünü ben razı dersen. Ne? Sen de böyle razılaşmazsan, sen gitme sözüme göre değil. Oy, bu kadını kesin ya. Rezil oldu. Coğrafya bende böyle bir dakika kalanlar. Herkese salam, YouTube kanalıma hoş gelmişsiniz. Önceden onu deyim ki, bu video çok maraqlı, eğlenceli ve çok samimi olacak. Çünkü bugünleri yanımda herkesin çok yaxşı tanıdığı, çok sevdiği Şefek, yani Mimi var. Hoş gelmişsin canım. Hoş geldin, Elza, hoş oldum. Çok yaxşıyam. Yaxşı ol həmişə, səni çok istəyirlər. Eşidəndə ki, sən gələcəksən. Arda-arda, o kadar sual geldi. Hazırsan suallara. Elbette. Problem yoxdur. Önce onda makyaj çantalarımızı değişik. Bunları götürək. Bu senin, bu benim. Makyaj çantalarımızı değiştik. Açıq görək içinde ne var? Mənə şəxsən çok maraqlıdır ki, Şəfək gündəlik makyajına nelerden istifadə edir? Elbette ki, gündəlik makyajımı getirmemişim. Evimde en gecəy neyim varsa hamısını getirmişim. Ben ümumiyyətcə makyaj eləyən deyiləm. Yani sevmirsən. Ümumiyyətcə... Sevmirəm, yox. Mən deyəsən qocalıram. Mən daha çox baxım eləməyi xoşlayıram, tez üzümü nəmləndirəm. Neçə yaşım var ki, deyəsən qocalıram? 31 oldu da. Neyse deyim da. 31 ne yaxşı, bizim kızlarımız niye belə eləyir? 30'u keçən kim deyir ki, şöyə, mən qocaldım. Hə, nəsə deyəsən elə olmuşam. Məncə nəsə bu 30 yaşda bir sindrom var. Gəlin dəfə bir psixolog dəvət edeyim, soruşacağım ki, bu 30 yaş sindromu nədir bizdə? Ancaq arzu, mənim... Gözümün linerinin qulağımın dibində qutaran vaxtları var idi. Bakı dövlətdən mənim tələbə yoldaşlarım məni izləyirsə, mən başa düşəcəklər. Aşırı-aşırı makyaj. Mənim deyəsən, o vaxt o dəb idi. O vaxt elə idi, dəb idi. 2010-2011-də linerlər, bronzerlər. Sonra yekunlaşdıq. Təsəvvür edin, mən Neft Akademiyasına qəbul olmuşam da. İndi bəzənmişəm, düzəlmişəm, əməlli başdı. Full make-up, qəşəng kablokda falan getmişəm. Qrupa girdim, cəmi 4 dənə qız var. Qalan hamısı oğlandır, 30 neçə dənə oğlan. Qızlar da hamısı makyajsız falan məktəbli kimi gəliblər mənə. Elə bir sutandım birinci, dedim, bunlar niyə belə eləyib, geç biri bəzənməyib gəlib. Amma onda o lazım idi da, yəni əksəriyyət çox qəşəng bəzənirdi, gəlirdi. Ümumiyyətcə məhdudiyyət, misal üçün, bizdə belə bir qavram var idi. Universitetə gir, misal üçün, universitetə gir, saçın rəhləyəsən, universitetə gir, makyaj eləyəsən. Mən də universitetə bir girdim, nə makyaj bilirəm, maksimum nə istifadə edə bilərəm, hamısını istifadə edərəm. Səndə burada nələr var? Gəl sənin fırçalarını verim. Güzel güzel, pəmiş pəmiş, nə güzel fırçaların var sənin. Ay Allah, bilir ki, özündən alacağım. Bu arada bizim kollektivin hədiyəsidir bu mənə. 8 matda Arzun Beti'dən almışlar mənə. Nə güzel, geçen seçim ediblər. Təbriklər kızlar. Əladır. Deməli, burada tem paletidir. O Sephora'da, bilmirəm, sənin zövqünə uyğun da yox. Maksimumla onlardan istifadə edirəm. Rəngləri güzel. Makyajsız nə yaxşı gəlməyə? Səndə kompleks yoxdur. Elə qızlar var, çağırırım, sırf makyajsız gəlməməlidir. Məsələn, onları da qınama, çünki doğrudan arada çox linç yiyirik. Doğrudan. Güya ki, qızlar məsələn də, çox vaxam o linçləyənlər özü makyajsız heç güzəl deyil. Heç güzəl, makyajda belə güzəl deyil də. Ümumiyyətcə, mənim gözəlim deyə heç bir iddiam yoxdur. Çünki biləm ki, mən gözəl deyiləm. Sadəcə, bəzi insanların xüsusi sehirli gücləri, xüsusi sehirli şarmları olur. Misal üçün, mən 100 adam olsun, içəri girim, hamı bəzəkli olsun, mən bəzəksiz olum, mən bir qram özümü narahat hiss eləmək. Bilmiyorum, bu özgüvəndən mi? Maşallah, özgüvən məncə yüksəkliyindən de o. Məncə də, yəni orada yenə də heç kəs, yəni mənə ayna gündədir, bu dəyərcəsinə baxmayacaq. Ona görə, davam. Rahatız. Çox bəyənirəm. Doğrudan, zədə işlətmirsən. Çox, çox. Nə yaxşı. Bu, məşhur bir tem paleti var idi. Hansıdır görəsən? Biraz daha uzun, ancaq onu da istifadə edəmişim. Ümumiyyətcə, bu brəndi çox bəyənirəm. Çox qəşəng məhsulları var. Mən zədəni yəni, təzəlicə işlətməyə başlayıram son bir aydır. Amma çox gözəl məhsulları var imiş. O, bazadır. Bu, baza çox məşhurdur. Və mən, bu arada mən çox qəribə bir şəkildə, mən heç influence olan adam deyiləm. 90 adam eyni şeyi bəyənsin, yenə mənə o cəlb eləməz. İki şey məni cəlb edib indiyə qədər. Bir Nix'in bu yaxınlarda belə çox TikTok'da paylaşılan, viral olmuşdu. O bir də onun bazasıdır. Bu ikisi onlar... çox populyardır, çox məşhurdur.
belə. Bu arada mən hər şeyi öz bildiyim kimi eləyəcəm. Ümid edirəm ki, heç kəs məni qınamaz. Çünki mən o qədər də belə peşəkar makyaj nə istifadə eləyənəm, nə başım çıxan deyil. Mən də peşəkar vizajist deyiləm. Amma məncə sən vizajistlər qədər makyaj eləmə bacarığındasan. Bilirsən, səni birinci dəfə hər də görmüşdüm. İnstagram təzə çıxmışdı. Biz Arzum adlı bir qız var. Telefonu belə qoyur və özünü makyaj edir. Aa, doğrudan birinci make-up videolarla görmüşdür. Yox, birinci mən səni tanıyıram. Köbut çıxmaz, səslənməz ümid edirəm. Necə Arzu da bundan qürurdur. Mən tələbə idim, təzə universitetə daxil olmuşdum. Hı-hı. O vaxtda 28-də bu keçid təzə çıxmışdı və çox məşhur idi. Orada həmişə bir yerdə çox uçuret olurdu girişdə. Yəni, bir inanılmaz belə çörək uçureti kimi bir uçuret olurdu. Mənim bir marağa gəldim, baxdım ki, bu cəmat burada neyinir? Görün, dəyən arıq qız dayanır. Hamı dayanmadan ona sual verir. Baxın, dayanmadan. O da cavab verir. Oradan tanıyıram mən Arzunu. Onu da sən elə 2013-2014-dən falan tanıyırsan. 10 il olacaq hesab bir gün. Görürsünüz, o nə yaxındakı bildiyinizi tanıyırım. Mən Şəfəqədə vaxtdan tanıyıram. Mən hələ heç Instagramda yox idim, Facebookda var idim. Facebookdan səni izləyirdim, təsəvvür edirsən. Hələ bir, nə bilməyin, nə qədər, neçə il qabaq, bir 13 il qabaq bəlkə də. 2009-da açmışam. 2009-da, bax, Facebook vaxtlarından izləyirəm, qəşən uzun qara saçları var idi. Həmişə kimi indi onsu da kuklada. Deməli, sual verirlər ki, niyə məhz Mimi? Mimi mənim ləqəbimdir. Mimi qara balaca kəpənəkdir. Bu kəpənək hansı kimi bir şeydir. Güva kəpənəyi var, yorğan döşəyə güva kəpənəyi düşür. Qara balaca kəpənəkdir o. Mən də qapqara olmuşam, saçım da uzun olub. Elə vaxtdan hamı Mimi deyib. Mağaz açanda sizin ağlınıza nə gələrdi birinci? Mimi. Ən çox. Mən də Mimi dedim. Ondan sonra heç kəs mənə hamı adımı... Mənə bilsiz çərinə girirdilər, Mimi xanım deyirdilər. Elə bilirdilər ki, mənim adım Mimidir. Soruşurlar ki, məsələn, bu işə başlamaq haradan ağlına gəldi, indi maşallah çox uğurlu xanımdır. Çox sağ ol. Bu uğuruna səbəb nədir onun fikrincə? Biz o vaxtda o qədər belə şanslı dövrüm deyildi, yəni kefimdən durum biznes açım deyildi. Neçə yaşına başlamışdın? Ay, çox, 2011. Neçə yaş eləyirdi təxmini? 20 var idi. 21 yaşımda. Mən də 21-də başlamışdım. Biraz maddi sıxıntılarımız çox idi və Bakı dövlətdə oxuyuram. Yəni, necəsə bir rasxodlarımızı çıxartmalıyıq. Belə qoldaqlar düzəldirdik. Universitetin yanında bir mağaza var idi. Onun sahibi haradadırsa bilmirəm. O bilsin ki, mən həmişə ona dua eləyirəm. Biz onlara satırdıq belə muncuqdan. Sonra gördük ki, bu uca hobbidən çıxdı. 5 dənə satırdıq, 10 oldu, 10, 15, 50, 55. Mən artıq dərsi qoymuşam bir kənara, bütün gecə qolbaq toxuram. Neçənci kursdaydın onda? Birinci kursdaydım. Bir ikinci kursdaydım, səhvələməmsə. Heç nə başladıq, uca daşıyırıq. Dəndə rəfiqəm var, ondan başlamışdım. Ondan sonra bu düzətdiyim qolbağını başladım alnıma taxmağa. Belə hamı da orada mənə gülürdü. Sonra başladılar ondan sifariş eləməyə. Bu oldu saç aksesuarı. Bir müddətdə onu satdım. Sonra bu şey yaxınlaşır, məzun günü yaxınlaşır. Gördüm, hamı saçına çələk düzəldir. Getdim sədərəyə, sədərəkdən süni güllər aldım. Yumru halqa düzəltdim, üstünə yapışdırdım o gülləri. Arzu sifarişin hücum-hücağı yoxdur. Bir qrup gəlir 25 dənə mənə, 30 dənə mənə. İşin gücü 60-lıq tələbəliyə 60-lıq hamımız çələk düzəldirik. Belə. Sonra oca iş cığırından çıxdı. Səncə o orada şans idi, yoxsa doğru zamanda doğru seçim idi? Doğru zamanda doğru seçim idi. Mən şansa həm inanıram, həm inanmıram. Bilirsiniz, o vaxtı əl işin görməkdən hamı utanırdı. Bilir-bilir, hamı əl iş edirdi, heç kəs üzünü paylaşmırdı. Bilir, qəribə elə bir utanırdılar. Məsəl üçün, mən səhifəni açanda birinci şəklim öz başımda paylaşmışdı. Bunu mən eləmişəm. O da diqqət çəkdi. Ya, o vaxtda məncə elə bir şey var idi ki, insanlar ümumiyyətlə də deyirdi ki, internetə şəklim düşməsin. O bir şey var idi cəmaatda, sonra keçdi. Bəlkə də sən ilklərdən olmuşsan ki, sən əgər məni Facebookdan da izləyirsənsə, sən bilərsən də. Yəni, mən Facebookda da öz şəklimi həmişə qoyurdum. Facebookda ömür boyu qızlarımızda, yəni elə məndə də əvvəl-əvvəl qoymurdum öz şəklimi. Doğrudan, yox, məndə qoymurdum. Mən o mövzuda o qədər şanslıyam ki, mən anam
dağ kimi durdu yanımda. Mənim maşallah qohumlarımız deyirdi ki, Şəfəq öz şəklini qoyurdu. Video falan da paylaşırdı. Hə, mənim üçün heç bir problem yox idi. İndi nə Riyosu o vaxtı Facebook-da da bir var idi. Şəfəq paylaşırdı bütün günü, baxırdım. Hamısı da yadımda dözdü. Gör, məndə necə etki bıraxmasanız, nə də yadımda qalıb, necə keçib üstündən. Gülməli, gülməli videolar paylaşırdım. Hə. Sonra oldu mağaza. Mağaza Megafondaydı. Sonra onu mərkəzə köçürdük. Megafonda bizə nə yadıma gəlir? Oradakı şişə qapının üstündə göz muncuqlardı yoxsa kəpənəklər idi? Hamısı yadımdadır. Görməmişin təzə uşağı olur. Bilmir o necə əzizləsin, necə bəzəsin. Mən bir dənə mağazam vardı. Divarını çəkirdim, başını çəkirdim, lüstronu çəkirdim. Hər yerini şəkil eləmişdim. Ancaq bəlkə də o doğmalaşdırdı mənə. O mağazam. O mağaza elə bilirdim ki, mənim evimdir, balamdır. Adam elə olur. Sən də birinci mağazamda elə olub, hə? Şular ki, indi sənin maşallah, həm mimi aksesuar var, Bakıdakı ən gözəl tacları Şəfəq eləyir, ən gözəl aksesuarları Şəfəq eləyir. Sonra mimi kek var, o da ki, aldı başını gidiyor, maşallah. Hə, inşallah yeni bir kafe açırıq mimi kek üçün. Onu soruşacaqdım, mənə yazdı ki, kafe nə zaman açılır? Dedim, mənim xəbərim yoxdur. Sən nə vaxt paylaşmışsan kafe haqqında? Əslində çox az paylaşıram. Əvvəldən deyəndə həmişə nəsə olur. Amma inşallah çox qəşək gəlirik. Öz mağazama yaxın. Dəşir Behbudova yaxındır. Yaxşı eləmişsən, yaxın olanda iki sənə çata bilir adam. Siz məndən soruşsunuz ki, uğurlu iki biznesi necə idarə edə bilərsiniz? Əlinizi belə tutun, iki əlinizdə çata bilən yerlərdə mağaza açın. Filialları yox, filiallar uzaq olmalıdır. Yəni, müxtəlif insanlara xitab etmək üçün. Ancaq iki biznes qurursunuzsa, ikisini də idarə eləmək istəyirsinizsə, onlar bir-birinə yaxın olmalıdır. Hələ ki, bizim Bakın propagasında. Sonra soruşurlar ki, aksesuarları yenə də hamısını özü düzəldirmi? Yox. Birinci qoy, mən kiçik büdcə. Ya, o qədər çirkin makyaj edirəm ki, sən elədiyin makyaja baxıb sadəcə xəcalət çəkirəm. Mən ancaq tonalini çəkmişəm, mənə kanserə keçməmişəm. Mən aldım başıma gidiyorum. İnşallah yaxşı bir şey almaq. Rezil oldum. Mən qızı buna qatacaq. Yoxsa qatmıyorum. Ay Allah, nə yapayım acaba? Yanında elə bir qeyri peşəkar adam var. Sən nə eləsən, onsuz da qəşək olacaq başa düşsən. Hə, kiçik büdcədən, gəlin açıq danışım, siz bu sualı mənə çox daha əvvəldən versiniz, mən deyərdim ki, və demişəm də, əlbəttə kiçik büdcə ilə iş qura bilərsiniz. Sadəcə indi hər kəs level o qədər yüksəldib ki, yəni sıfırdan başlayan insanlar belə o qədər yüksəyə gedib çatıb ki, siz kiçik büdcə ilə ancaq Instagramda bir müddət nəsə bir iş görə bilərsiniz. Ondan sonra artıq biraz özünüzə büdcə yığın. Mənim ilk 16 manatla başlamışam. 16 manat Allahın aramızda pul vardı, onda gedib muncuq almışdıq. O muncuqdan qolbaq eləyib satmışdıq. Yəni, mən 16 manatdan başlamışam hər şeyə. Ancaq indi deyərsiniz ki, eləyə bilərsən mi? İndi yox. Kiçik büdcə ilə biraz çətin olar. Çətindir. Səncə indi başlamaq üçün minimum nə qədər büdcə lazımdır? 5000, 10000. Söhbət mağazadan gedir. Mağaza istəyirlər. Əlbəttə mağazanı açmayın. Birinci, Instagram gücünüzü toplayın. Yəni, bilirsiniz, gəlin real danışaq da, o ancaq sihirli annəmdə olur, başa düşürsünüz. Siz birinci Instagram gücünüzü əldə eləməlisiniz. Instagramda hamı deməlidir ki, filan səhifə. Sonra deməlidir ki, filan səhifə mağaza açır, başa düşürsünüz. Sonra filan yerə gedək. Başa düşürsünüz, o filan olana qədər biraz Instagram... Biz siz indi influencer marketing var. Influencerlə işləyin. Onlara hədiyə, bir siz iş üçün xərclədiyiniz pula heç vaxt ekonomi etməyin. İnanın ki, o sizə o qədər gözəl geri dönüş eləyəcək. Məsəl üçün, mənə çox qəşək geri dönüş eləyib. Yəni, məsləhətim odur ki, birinci Instagramdan başlayın. Mağaza qətib. Sadəcə bizdə belə bir şey var da, düşünürəm ki, Azərbaycanda əksəriyyəti belədir. Başlayanda səhifə ilə başlamaq istəmir. Deyir, yox, səhifə çox balacadır. Mən bir yer tutum, hətta paketimi də çıxartdırım, hər şeyim qəşəng olsun, mebelim falan, hər şeyim dörd-dördlük olsun. Mən ondan sonra deyib, başlayıb yavaş-yavaş özümü tutacam. Amma mən deyirəm ki, o arendanın vaxtı gəlir, o kiranın vaxtı. İnansız, yavaş-yavaş dediyinizin bir arendasını fikirləşsəz, elə o sizə bəsdir. O kirayə haqqı gələndə, yəni adamı dərd bürüyür ki, ay Allah, bunu necə ödəyəcəm, nə bilim, bu qədər qazandım, okey, xərclərə çıxdım, baxsan ki, heç nə qalmadı, bu ay belə getdi. Ona görə əvvəlcə Instagramda möhkəmlənin, sonra mağaza açın, eyni ilə Şəfəq deyən kimi, yəni tamamilə qatılıram da, nöqtə virgülünə qədər düzdürdün onu. Aklın yolu bir. Hədi, next. Next. Əslində, qəşən suallarım çoxdur. Sən qəşən qaralmışsan, bayaq dediyim kimi. Bu yay, maşallah, Avropanı gəzdin. Gəzdim, yer qalmadı. Ən çox hansı sevdin? Hansı şəhərim? Amsterdam. Doğrudan. Çox
Sən olmasan orada. Yox, Amsterdam'da yani, olmamışam. Yəni, düşünmədən get. Yəni, məncə insan həyatında bir dəfə də olsa oranı görməlidir. Çox gözəl bir yerdir. Çox. Yəni, sizə gəzməkdən danışın. Danış. Nə vaxt ki görsəz ki, siz artıq pul yığa bilirsiniz, arendanızı verirsiniz, sözünüzə biraz pul qalır. Pulu götürün, gedin xaricə. Ən gözəli. Gedin gəzməyə, gedin səyahətə. Mənim həyatımdakı şəfəq iki cürdür. 2019-dan əvvəlki şəfəq, 2019-dan sonraki şəfəq. Mən pandemiyadan sonra başa düşdüm ki, biz hər an öz evimizdə tustaq kimi qala bilərik. Adama qalan gəzməkdir, adama qalan... Yəni, bilsiz, misal üçün, indi mənim işlətdiyim məhsullara baxsaz, çox qəşəy məhsullar alıram. Çünki mənim dərimdir, mən dərimə çox hörmət edirəm. Ancaq heç kəs mənim çox bahalı bir çantamı görə bilməz. Almırsan? Heç almıram. Mən o çantanın puluna gedib başqa ölkəni gəzməyi daha üstün bilirəm. Bilsin, mən pandemiyaya girəndə oturdum belə bahalı ayaqqablarıma baxdım. Geyinib çıxa da bilmirəm, başa düşürsən. Onda başa düşdüm ki, məncə lazım deyil. Orta nəsə, hə, yaşamaq lazımdır. Mən yaşamaq üçün o qədər tələsirəm ki, axırıncı illə istəyirəm hər şeyi yaşayam, hər şeyi görəm. Tək gəzirsən, amma. Tək gəzirəm. Darıxmırsan, tək adam necə gəzə bilər Avropanı? Məndə bu darıxmağa vaxt yox idi. Hər ölkəyə 3 gün ayırmışdım. Ora burdan ora yığırsan, gəzirsən, belə olurdu. Mən videonu çəkirdim dağa daşa zibil qabının üstünə qoya-qoya. Sonra tez onu götürürdüm, yol gedə-gedə onu edit edib paylaşırdım. Sonra biletimi götürürdüm, gedirdim. Bu qədər gəzir, bu qədər də reels paylaşır. Özdə necə reelslar, necə videolar? Profesional çəkilişdir. Halaldır sənə. Bilsən, belə tərifləyicisi çoxdan. Bunun sirrindir, indi bizə qabağına gətirirəm ki, sirri alıb. Mən deyəsə, anama oxşanmışam. Əslində, mənim bürcüm xərçək bürcüdür. Xərçək bürcləri biraz daha belə romantik, duyğusal, biraz... Mənim kimi olmurlar. Mən yüksələnim şir bürcüdür. Məncə, mən belə odalovlu olmağım ondan irəli gəlir. Bir də mənim anam belədir. Mənim anam da mənim kimi. Hər şey enerjisi çatacaq, deyəcək, güləcək. Çox şirindir və çox gülərizdir. Sən ona videolar çox paylaş. Mənim sizə nə deyirlər? Şəfəqə yırmaması ilə gəlsəydi, o video daha da maraqlı olardı. Təsəvvür elə bir dəmə mizonda. Mən indi-indi başa düşdüm ki, bizim cəmaatın gülməyə çox ehtiyacı var imiş. Hə. Biz bir müddət çox qulamur başladıq. Onu deyəcəkdim ki, sən hamımızın bir iç səsi deyir, qız. Yəni, biz özümüzü sıxırıq, onu elə paylaşmırıq, onu elə demirik. Şəfəq çıxır danqadan içimizdəkiləri deyir ki, bu belə idi. Ona görə də hamımıza xoş gəlir də. Adama necə lezzet edir ki, xoş gələnlər də var, qıcıq olanlar da var. Ancaq... Mən sənə qıcıq olan yoxdan heç görmədim. Məsələn, o boyda sorğu qoydum da. Bir nəfər içdim, heç nə yazmadı. Valla yazmadılar. Bu arada mənim çox güclü dəstəkçilərim var. Yəni, çox güclü izləyicilərim var. Misal üçün, haradasa şəklimə paylaşsınlar, bir dənə orada artıq söz gəlsin. Mən qalıram qıraqda, mən izləyicilərim, onları biabr edirlər, çox sağ olsunlar. Doğrudan gözəl kütlə yığmaq çox böyük bir şansdır. Hələ ki, indi o qədər çətin. Bir sən o vaxt belə bir şey var idi. Əşi, mən İnstagramımı açsam, o qədər adam olar ki, posta açmıram. Həmin deyən adamlar açdı. Heç nə olmadı? Heç nə olmadı, baxmadır. Kim idi? Qulağıma deyərsən. O vaxtı, hamımızın follow-laşdığı belə bir-iki qızlar var idi. Misal üçün, bu idi. Tanımadıqlarımı follow-a qəbul eləmirəm. Nə bilim, ərim qoymur, yoldaşım qoymur, nəminə. Onların hamısı bir ara monbloger oldular. Aha. Hamısı. Aha. Sonra tutuzdura bilmədilər, bağladılar. Sözü də üstünə götürən gətsin artıq. Kim idi? Profilini göstərərəm, 100% tanıyacaqsın. Rəylərdə yazarsınız. Yox, tanıyacaqsın. Mənim qızlarım çox bilir, sənə deyim. Doğrudan. Allah haqqı. Kimisə nəsə deyirləri, mən tuta bilmirəm də temanı. Aşağıda yazırlar, sonra zəng edirəm, deyir ki, falan kəsiydi, deyir, hə. Doğrudan. Deyirəm, oradan tutdular. Çox bilirlər, valla. Əməlli başdı. Deyirsən, mən blogger idi, sonra bağladı. Bala, maskara gətirməmsən. Götürmüşəm, deyil, ha, iki dənə. Burada da küçücə girib. Mən çox bəyənirəm. Çox qəşəngdir. Benefit bədqal, onu hamı sevir. Məncə də. Deyirlər ki, çox gözəl səsi var. Və çox gözəl mahnıları oxuyur. Hətta
Sende neceydi o trendin qabağı necə başladı? Sonra deyir ki. Sonra deyir ki, o trend oldu bilirsiniz. Və hansı mahnını oxuyursa Şəfək, o mahnı dilimizə düşür. 10 il qabağında mahnısı olsa, 15 il qabağında mahnısı olsa, hamımızın dilinə düşür, mahnı təzdən trend olur. Deyirlər ki, belə gözəl səsi varkən, belə gözəl istedadı varkən, bəlkə Dilan Polat kimi bir dənə klip, bir dənə yeni bir mahnı... O kim yazıb o sualı? O Dilan Polat sualını kim yazıb? Kim yazıbsa mən biz... Məncə bəzi şeylər hobbi kimi qalmalıdır. Mən əgər sabah çıxıb mahnı oxusam, mən çox linç yiyəcəm. Niyə? Ax, qəşən səsdən var, üçdən ürəkdən oxuyursam. Məncə hamı öz bildiyi işi görməlidir. Deyirsən, oxumaram. Yox, bəzi şeylər həvəs kimi qalsın və onu bir müddətdən sonra edin, hamıya xoş gəlsin. Amma mən öz sənətim var, məncə. Ya? Elə hər kuxnada öz səsi özünə xoş gələn müğənnə olsaydı, bir aşırı röya fanatı olmuşam. Mən də. Və mən bir dəfə röya ilə bir toyda rastlaşanda röya xanım mənə dedi ki, mən səni tanıyam. Sən videolarını atam mənə göstərir. Həmin vaxt içimdə olan o xoş his, kiməm 30 yaşım var, heç kimi fanatlıq edən yaşım da deyil. Amma dedi ki, sən çox gözəl səsin var. Ya, o mənə bəs elədi. Düşünmürsün? Heç düşünmürəm. Yəni, misal üçün, çox müğənnilər masını xanına sonra yazırlar. Çox qəşə yoxumsunuz, çox sağ olun falan. Ya, o belə bəsdir mənə. İstəmiyor. Heç istəmirəm. Amma olsa milyonlar yığar. Hə. Çox izlənər, çox qulaqlar, trend olar, əminəm. Sonra nə deyirlər? Sonra deyirlər ki, əməliyyatı varmı? Estetiyi varmı? Nə? Nə yoxdur ki? Səndə nə var? Hər şey var, vallaha. Heç nə yoxdur. Bir daha burundur. Bax, hər şey eləmişəm. Özümü güzgüdə xoşlayacaq. Hər şey eləmişəm. Botoksum var, dolğum var. O estetikdir. Nə bilimdi, nə deyirlər də. Qaşımı yuxarı qaldırdım. Peşman döyürəm. Bir mənim niyəsə burun əməliyyatlarım həmişə çox uğursuz olur. Necə dəfə elətdirmirsən burunu? İkincidir. Üçüncü fikirləşirəm. Çox uğursuz olur məndə. Deyirsə, məndə qalın dərlidir ona görə. Sən ikincidə 3 gün, 4 gün olmamış, kamaza çıxmışdı. Bir şeyləri ekranda nə deyirsən? Camalat mənim başqa şirdan Yox, doğru da mən özümü qorumam. Ancaq məncə həkimdən də çox şey asılı. Doğru da. Məncə, o həkimin... O həkimdən çox şey asılı da, amma qorumaq da var idi. Məsələn, o həkim nə dedi? Atdı hər şey sənin üstü və yoxsa qəbul elədi, mən də səhv var. Məncə, əgər burnu yaxşı eləmsin, səhv üçün, mən burnumda əyrilik var. Yəni, onun kamaza heç bir dəxlisi yoxdur. Bu, uca əyri tikib, başa düşürsən, yəni o kamaza heç bir dəxli yoxdur. Daha sonra biraz onlarla aramızda böyük narazılıq oldu. Bu üçün mən heç bir davamı, heç bir narazılığımı İnstagramda həll edəmirəm. Məhkəməyə falan vermədin? Yox, özümə yaraşdırmadım. Uğraşmadın? Yox, özümə yaraşdırmadım. Məndə hamının... Amma o səndən reyting tutmuşdu. Sənə videoyu paylaşmışdılar. Biraz haval xoş olsun, biraz da yox, amma da oldu da, neyiniyək? İkinci əməliyyat düşünürsən və seçmirsən hansı həkim? Yox, seçməmişəm. Hələ ki, istəyirsən ümumiyyətdən, yoxsa çəkilişdən falan zordur. Heç vecimə deyil də. Amma qəşəkdir, yəni belə baxırsa... Normaldır, qəşək deyil. Amma qəşək olmağını istəyərdim, amma... Onu bilsən ki, üçüncü də çətindir. Çox çətindir. Hər dəvəsindən daha-daha çətin olur. Ona görə zordur. Amma ki, başqa estetik... Saydıqlar neydi? Soxırda bir şeydir. Bir dənə burun estetiyi var. Qalanam ki, küçük dokunuşlarda onu da hamımız eləyirik. Başqa heç nə. Heç gəlmişsin. Amma, baxın, özünüzdə nəyə xoşlanmırsınızsa, həmən gedin və həll eləyin. Qoy sizə qıraqdan desinlər ki, ay Allah, özünü düzəltdi, bax, qoy desin. Qaz verir. Siz nə güzgə belə baxın, deyin, nə qəşəngəm. Axı, abartırlar. Məsələn, gedirsən nəyə kosmetologa, deyirsən ki, mən bunu istirəm, bunu istirəm, deyir, okey. Elə eləyir ki, bəziləri. Duranda şoka düşünsən. Duranda sən ki, mən belə deməmişdim, mən belə istəməmişdim. Yox, hər şey dozasında da. Səncə şəhərdə qızlar bir-birini oxşamır? Mən səhv bir söz deyim, bir iki ilə qədər elə idi, indi üzrə sadələşir hamı. O qədər sevinirəm ki, az makyaj eləyirlər, dolğu eləyənlər dolğunu çıxartdırır. Hamı əritdirir. Əritdirir, ona görə demək ki, yaxşı edir. Amma göz üstü dolğu falan eləməmişsən? Yox, yox. Düzü bir ara Nəcibəyə baxanda həvəsləndim, sonra gördüm ki, Nəcibə hamımızı yoldan çıxardı. Nəcibə ilə mənim üz quruluşum çox fərqlidir. Mənim gözüm aşağı meyillidir, onun gözü yuxarı meyillidir. Ona yaraşacaq, mənə yaraşmayacaq. Bəs yaxşı, bu elətdirdi nəyə qaşı? Razısan? Çox razıyam. İzzat qalmadı. Əslində qaldı biraz, yəni məntiqi fikirləşəkdə bunu kəsib, necə iz qalmaya bilər? Hələ ki, məndə 2 aydır. Təzədir, hə? Hə,
Sadəcə laminatsə elədim, biraz qapadım, örtdüm. Sən istəyirdin ki, bu göz-qaş məsafəsi artsın, yoxsa nə olsun? Amma artı var. Çox aşağı idi gözüm. Amma artı. Geçən çox aşağı idi məndə. İndi nəsə başqa əməliyyatlar düşünürsən, yeni bir şeylər? Heç nə düşünmürəm. Qutardın. Yiyəcəm, içəcəm, gəzəcəm. Bir dənə mağazan təmiri bitsin. Yiyəcəm, içəcəm, gəzəcəm. Təmir demiş. Yayda paylaşıb ki, bu təmir yəni çox bərbaddır da. Sən onu gəl bana sor. Səni heç üç mağaza, üç yeni filial. Üçü də təmirdədir. Üçü də 400 neçə kvadratdır. Ona görə bax ağ ağ dənizə gedəməmişəm. Ay, ay. Yox, bu yay dəniz şey yoxdur mənə. Çox çətindir. Vallahi elimi çəkirəm. Ona görə söhbəti biraz uzadıram. Sualımı verirəm. Ayda. Deməli, sual istəyirsən. Hadi bakalım. Qızlardan küs olduğun varmı? Heç kim yoxdur. Baxın, heç kim yoxdur. Bir dəfə bir dənə bir məsələ çıxdı. Orada 3 dənə xanımla biraz aramızda soyuqluq oldu. Nə vaxt idi? Neçə il qabaq idi? 1 il idi, səfərimiz 1 il 2 il falan. Ondan sonra da bizim sfera elə sferadır ki, həmişə hamı ilə yaxşılaşa bilərsən də, yəni hadisə. Orada da üzə gələndə salam, necəsən, sağ ol, necəsən. Onda küsülü olduğun yoxdur. Heç kəs yoxdur. Heç kəsin olmağını da arzulandıram. Çünki biz tez-tez rastlaşırıq, yaşımızı başımızı da almışıq. Hı-hı. Yəni, məcbur deyil hamı belə iç-içə yaşasın, ancaq aradakı hörməti saxlamağı belə məncə bəsdir. Bəs yaxşı, deyirlər ki, əvvəllər qızlardan çox yaxın idi, tez-tez tədbirlərinə gedirdi. Sonra nə oldu? Özümü fasilə verdi, özümü məsafə yaratdı, yoxsa... Yəni, araya məsafəni sən qoymuşsan, yoxsa nə olub? Bilirsiniz, mən bu işə başlayanda... Aha. Deyəcək, dedin bayaqlarım ən böyük şans falan. Həmin vaxtı qızların hamısının toy ərəfəsi idi. Hı-hı. Mən qızların hamısının tacını hazırladım. Onlar da çox sağ olsunlar, məni çox gözəl təqdim elədilər. Hı-hı. Onlar mənim əziyyətimi itirməyib. Aha. Mən də onların əziyyətini itirməmişəm. Mən çox böyük səhv danışaram ki, onlarla arama məsafə qoydum. Əsla belə bir şey yoxdur. Yəni, onu heç kəs iddia edə bilməz. Sadəcə həyatın bəzi şərtləri var ki, misal üçün, mən heç yaxşı olmayan şeylər yaşadım şəxsi həyatımla bağlı. Onda biraz özümə qapandım. Daha sonra pandemiya düşdü, başqa cür soyuqluq düşdü. Daha sonra mənim işim çox böyüdü. Arzu mən doğrudan çatdıra bilmirəm. Çətindir. Səhər 6-da dururam, tort sexinə gedirəm. Misal 8-ə qədər orada işləyirik, sonra dastavqalar olmalıdır, daha sonra mağazaya gəlirəm, daha sonra çəkilişlərə gəlirəm, mənim böyük səhifəm var. Saat 8-də beləcə otururam, başa düşürəm ki, gün bitdi, başa düşürəm. Ondan sonra gələndə tədbirə get, hə? Ondan sonra, amma yenə də, yəni kim çağırsa başım gözüm üstə, bəzəndirəm, düzəndirəm, gedirəm, hamıdan çox da əyləndirəm, gəlirəm və hamısını da çox istəyirəm. Yəni, hamısından mənim çox yaxşı günlərimiz olub, günlərimiz də olacaq. İnşallah. Hamısına da buradan öpücüklər və salamlar. Hamısının da uğurlarına sevinirəm doğrudan. Nə gözəl. Məncə... Yəni, bunu söz olsun deyə demirəm. Doğrudan mənim üçün elədir. Kimisə başına pis şey gələndə, bizim sıra biraz qəribə olub da, hamı uca bilir. Ya İnstagramdan oxuyuram. Yəni, bilən bilsin, bilməyən özü kimi bilsin. Bir adamın belə pis gününə sevindiyim, yaxşı oldu dediyim heç vaxt olmayıb. İnşallah həmişə yaxşı xəbərlərini eşidək bir-birimizin. Bəs səncə onlar sənə qarşı necədir? Onu fikirləşmirəm. Onlar sənin uğurlarına sevinirmi, yoxsa biraz o qadın qısqançlığı varmı içəridə? Düzü o haqda heç fikirləşmirəm. Yəni, yenə deyirəm, hamı ürəyinin çörəyini yisin. Onlar mənim haqqımda nə fikirləşirəsə, Allah tam özlərinə qismət eləsin hamısını ki, mənə deyir, Allah ürəyinə görə versə sən. Eşəyinə bitir. Az mən niyə dalabildim lan? Yox, zarafatsız. Mən çox əminəm ki, onlar da mənim uğurlu günlərimi görüb sevinirlər. Çünki biz bir yerdə başlamışıq hamısından. Elə də hamımız demək olar ki, eyni vaxtda başlamışıq. Bunu vurub tərə bilməmişim. Bu tuşdakisi sevmədiyim. Doğrudan, bir dənə bir söz deyim, mən də bunu sevmədim. Sefora var mənim. Sefora'nı dedəb, mən bu klinikdə qalmışam, bu da çox təbiidir. Mən öyrəşmişəm Beneftə. Sağ ol, yaxşı sesimi çıxartdım, hə? Hal-hazırda burada qara yaxınam. Deməli, misal üçün, Arzu ilə mən yaxınam. Əsmər gəlir, misal üçün, əgər... Necə başa salıb bilməm. Misal üçün, mən filan kəsin rəfiqəsindən danışmıram. Hə? Necə olursa, bu da avtomatik mənə düşmür.
düşmən olur. Yəni mən neynəmişəm ki sənə, heç nə eləməmişəm. Deyir, dostumun dostu dostumdur, dostumun düşmanı düşmanımdır. O əslində yaxşı bir şeydir. Amma bir də var ki, deyir ki, ya deyir it ol. Hə. Ya ovçu ol. Yox, ya ov ol, ya ovçu ol. Amma ovu ovçuya daşıyan it olma. Başa düşdünüz? Yəni ki, öz fikrin olmalıdır sən. Bu insan sabah bu birisindən barışsa. O ortada qalacaq. Out. Arada yalan olacaq sənə. Hamıya özünə görə hörmət eləyək. Əslində düzdür, ağıllıdır. Güzəl, güzəl fikir. Baxın, bizim sferada əgər sözün söhbətinin çox çıxmağını istəmirsənsə, hamı ilə nə yaxın olma, məsələn, nə çox uzaq olma, nə də düşman olma. Ən gözəli. Dolanın geçsin. Səncə bəs bir-birini sevməyib, yalanan bir-birinin üzünə gülən çox da azdır. Əvvəllər daha çox oydu. İndi deyəsən, hamı səbri düzəlib. Deyəsən, biraz düzəlib. Danışmırlar. Yəni, xoşuma gəlmir. Ümumiyyətlə, münasibəti qırır. Münasibəti qırır. Nə yaxşı. Böyüyür, ye, deyəsən, hamı. Böyüdüşdür. Aynen, sən tədbirlərə gedəndə əvvəl yadıma gəldi. Şəfək gəlirdi, otururdu. Həmişə biraz da gec gəlirdim, işdən çıxırdım. Yeməyə baxır. Görürüm, heç nə tapmır. Dürüm, heç nə tapmırsan. Dürüm, mən veganam. Hə, vegan yox, mən vegetarianam. Vegetarian, hə. Vegan daha sərtdir. Hə. Məndə sadəcə mən ət yemirəm. Heç nə? Heç bir dəniz məhsulana ümumiyyətcə nifrət edirəm. Oy. Bəyənənlərdən üzr istəyirəm. Sən Kitaya gedəndə... Koreya. Koreya gedəndə... Oy, bu kadını kesin ya! Rezil oldu! Coğrafya məllimə bir dəqiqə qalaqlı. Sən təzən başlayam. Sən Koreya gedəndə... Sən əvəzində mən dəhd çəkildim. Bu qız orada nə yiyəcək? Eləcə, baxıb, dedim, görəsən, gəyib çipsiz ad alacaq. Görəsən, orada McDonald's var. Mən sən əvəzi çox əziyyət çəkildim. Ay, yox, mən dəniz məhsulları sevirəm. Hə, onda heç. Ona görə mən rahat idim. Orada sup idim. Yəndə ki, bək bir şey çıxdı. Onu yemədim də. Soruşdum ki, bu nədir? Dedilər, ipək qurdu. Dedim, yaxşı ki, yeməmişdəm. Təsəvvürə, masada Azərbaycandan gələn bəylər var idi ki, bilmədən xarta-xarta onu yedirlər, yerdən sonra bilirəm. Ay Allah, gözümün qabandında o məndə hər dəfə süt içəndə görürüm. Özün necə bərk idi. Amma deyir, o qədər xeyirlidir ki o, amma lütfən mənə xeyirlidir. Hamısı 100 yaşına qədər yaşırıb, bəxtəvərlər. O qədər deyəcəm, nəsə olacaq? Sabah Koreyada pandemiya başlayır. Arzusuz. Yaxşı. Bir də ki, sən videolarında, reelslarda şeirlər oxuyursan, o şeirlər sənin əzbərindədir. Yoxsa, məsələn, evə gedirsən, kitablardan baxırsan, xoşuna gəlir. Bəzi şeirlər var, misal üçün, İnstagramda rastımıza çıxıb. Mənim çox çətin dönəmlərim idi. Keçən il çox xoş olmayan şeylər yaşamışdım. Biz bir dəfə rəfiqəmlə gəlirik maşında. Biz qəşən mahnılar getdi falan filan. Başladıq indi bir-birimizə mənalı sözlər deməyə, gülməyə nənlər. O vaxt mənim bir məşhur Twitter həyatım olub. Twitterdə çox belə məşhur bir profilim olub. Orada həmişə belə başda saxladığım bir şeir var idi. Darıxmıram sənin üçün, darıxsan darıxardım falan. Onu əzbər bilirəm. Mən də başladım, indi Aysel deyir, mən deyirəm Aysel deyir. Mən deyim ki, Aysel sonra da deyir ki, biz darıxmıram sənin üçün. Onu dedim, TikTok təzə çıxmışdı. Mənim üçün təzə çıxmışdı. TikToka attım, yatdım. Nə sər-sər durdum ki, mən TikTokerəm. Və bir gecəyə mənə 92 min izləyici gəlmişdi bir gecədə. Həm mən sər-sər durdum ki, mən TikTokerəm. İnnəni də gülmək tutub. Neçə milyon baxış var, hamı paylaşır falan, deyim, ayalıca ara çıxır. Yox, mənim xəsiyyətimi uyğun deyil, mən o qədər hır-hır adamam ki, yəni mən şeir deyim falan. Sonra başladım hamı sevgilisinə bu şeirlə söz atır, statuslar falan, deyim, ayalıca, mən neynədim? Bu davam elədi. İndi uzun müddətdə çəkmirik. Amma çək də çox qəşəngi alınır və adamın yadında qalır. Sonra bir dənə sual var idi ki, bax, kamerada şəfəqi belə görürük. Pozitivdir, şəndir, deyəndir, güləndir. Kamera bağlandı. Olan şəfəq necə bilirdi? Arzu, hətta bir saat əvvəl eyni söhbət eləmişik. Kimlə? Nazlı xanımla. Deməli, 3-4 gün bundan qabaq bir xanımla molda rastlaşdıq. Şəfə xanım, necəsiz? Şəfə xanım da deyimlər, mimi necəsiz, nə bilim nə? Hə, ayda mən sizi çox bəyənirəm, mən deyirəm, çox sağ olun, təşəkkür edirəm. Sizi çox gülürəm, mən deyirəm, çox son biri. İyi, həyatda ilə 400 axlı zarafasıd eləsin, yəni mən... Olur ilə bilirlər ki, mən zarafat eləyilə o başa gedirəm, zarafat eləyilə. Aynen. Yəni, mən
Özüme de değil mi? Fikrindeki. İyi değil, bilmiyorum. Siz de hayatta ne dörsünüz? Beklentisi çok yükseymiş. Ama yani %90 beləyəm. Yani ben en çetin, ben danışa verir ki, ben en çetin vaxta belə, nəsə belə bir dənə bir söz bırakacağım, başlayacak hamımız gülməyə. Gülməyə. Belə deyim də, az-az əsəbləşirsin, ama əsəbləşən heç kim qabağında dura bilmir. Heç kim, heç kim. Ama ya, o çok nadir hallarda olur. Neye səbirləşirsən ki, çox məsələn, nəydən, işlə bağlı bir şeylərə tez-tez mehrislənirsən, yoxsa... Yox, işlə bağlı, mən kollektivindən o qədər razıyam ki, yəni, mən hər işim yola verilir də, yəni, o qədər çətinlik çəkmirəm. Mən, misal üçün, məni gic yerinə qoyulmağını xoşlamıram. Onu necə başa salım, sənə bilmirəm. Məsələn, bir misal çək. Axırınca bəndə sən hissləndirmişdi, ona bir misal çək. Neynəmişdi? Yadıma sala bilmirəm. O qədər səbəbdir ki, yadıma sala bilmirəm. Bilmir ağzını desin. Deyirik, iki yüzlü insanlara hasret qaldı. Beş tərəfli oynayan adamlar var. Aha. Hə, məsəl üçün, mən belə uzaqdan baxıram. O elə bilir ki, mən onu bilmirəm. Hə, mən də bilirəm axı. Prost dəliyəm, o dəqiqə bildirəyim. Üzlə vurmasa. Baxanda göm, hara qədər gedir. Hə. Ona əsəb oluram. Bilirəm ki, o mənə istifadə edir, o mənim pisimə gəlir ki, mən necə gizli yerinə qoya bilir. Məncə o qədər ağılsız qadın deyiləm, elə fikirləşirəm. Başa düşdüm səni. Sən deyil olmuyor. Nə bilirəm. Mən qızışdırıb hər şeyi danışır, mən buna sual verir ki, bir nə bilirəm. Mən qob kirəşim. Maşında özümü stoplamışam şəvək. Artıq əsli danışma. Məndə necə olur? Mənlə kim necədir, mən də eləyəm. Yalandan üzməmi gülür, mən də yalandan üzünə gülürəm. Məni içdən çox mu istəyir? Mən də içdən çox istəyirəm. Amma mən elə deyilir, tərəziyəm. Yəni, mənə qarşı kim necədirsə əmin olsun ki, mən də içimdə şəxsən ona qarşı o duyğuları bəsləyirəm. Nə artıq, nə əksik. Hiss eləsəm ki, o məndən istifadə edir, mən də onu istifadə edəcəm. Bu səndə sonradan formalaşdı səncə? Mən əvvəllər çox fədakar insan idim, inanılmaz fədakar idim. Sonradan bunu saxladım, gördüm ki, özümə... Şey oldu zəngi də qeşən oldu, amma elə bilirəm ki, sən kiməkindən daha qeşən oldu. Highlighter'ım falan... Öz yakıyor. Highlighter'ım falan yakıyor. Ne gördüm, elə vurdum mən. Hə, əvvəllər daha... Əvvəllər çox fədakar idim. Sonra gördüm ki, oğlum, özümə ziyan edirəm, ürəyimə ziyan edirəm. Dedim, vahşət tayo. Aşkımı göz karandaşıydı. Sus, qız, sus. Sən bilmirsən, göz karandaşından cəmaat kontur gedir. Bilirəm, çox da qəşən dodaqlaşırdır falan. Biz niyə cəmaatın yanında, xalqın içində məni rəzir rüsva edirsən? Mövzunu dəyişirəm. Ayında. Hə, şəxsi həyatdan bağlı suallar var. Verəcəm. Bir. Qınama məni verəcəm. Ya, ya, nişanlısan mı? Yox, nişanlı deyiləm. Hədiyədir. Postumunu niyəsə nişan üzüyü deyil. Yox, sadəcə hədiyədir. Nişan üzüyü olsa nə olacaqmış görəsən? İnşallah yoxdur. Nişan üzüyü. Nişan üzüyü, nə bilim. Qismət. Mən evlilik üçün heç tələsmirəm. Heç, yəni, heç fikrim yoxdur. İstəmirsən elə? Heç istəmirəm. Niyə? Nə fikirləşirsən? Bilmirəm. Qorxursan ki, evlənsən, məsələn, deyirək, evlilik o sevginin sehrini itirir sanki. Yox, mən düz elə sevgi, sehri falan elə-belə düşünən adam deyiləm. Bax, sevginin sehrini ehtiras kimi fikirləşirsənsə, onsuz da sevginin ehtirası bir yaşdan sonra, bir ildən mi sonra, iki ildən mi sonra onsuz da ölür. Sən sadəcə yanındakı insana ən yaxın dostun kimi, qohumun kimi, doğman kimi, heç kəs mənə qınamasın, atan kimi, anan kimi baxmağa başlayırsan. Məncə evlilik ondan sonra başlayır. Bir il elə bilirsən ki, hər şey yenə güllük gülüstanlıqdır. Sevirsən, sevilirsən, İnstagramdakı həyatı yaşayırsan. Sonra bir ildən sonra sən başlayırsan ki, sən ona ailəsən. Yəni, ona görə mən heç qorxutmur. Hələ ki, mən bu yaşımdan sonra, yəni ki, mən elə çox həyəcan axtaran yaşımda deyil. Mən məntiqli, çox istədiyim bir adamla. Bilirsiniz, sevgi çox qəribə bir şeydir. Məncə, etaplar dəyişir. Bir müddət ona qarşı böyük bir həvəsin olur. Sonra sevgin olur, sonra onu çox istəyirsən, sonra ona hörmət edirsən, sonra ondan övlad dünyaya gətirirsən. Başa düşürsən ki, sizin ortaq bir canlı yaratmışsınız, məsuliyyətiniz var. Yəni, o etapdan etapa keçən bir şeylərdir. Evliliklə bağlı mənim fikrim, məncə mən o qədər emosional insan deyiləm ki, sehrə qapılım, ailə qurum, gözüm açanda görüm ki, elə deyil falan, elə olmayacaq.
Mən ağılla yəqin ki ailə quraram. Mən də onu həmişə deyirəm. Məndən sual cavablarda soruşurlar ki, sizcə sevgi yoxsa məntiq? Deyirəm ki, məntiqi heç vaxt qırağa qoyma. Çünki o hisslər bir müddət sonra elə bir azalanda deyir, gözün açılanda. Gözün açılanda gördüyün insan xarakteri özü səni vurmamalıdır. Yəni o səni başa düşməlidir, hörmət eləməlidir. Bunların hamısı yerində olmalıdır. Sən başa düşəndə ki, evlisən. Hə. Nə hiss elədin? Dedin ki, yaxşı ki, bu insanı seçmişəm. Deyirəm, mən də sualdır verirəm. Əri sabahlar YouTube-da izləyəcəksən, bu yox deyəm. Amma yox, doğrudan. Yox, doğrudan mən həmişə, məsələn, yaxından tanıyanlar deyir ki, sənin ən böyük mükafatın yoldaşındır. Məncə onu da. Mən də elə fikirləşirəm. Nəyə görə? Çünki tam da məni başa düşən insandır. Hər zaman yanımda olan, dəstəyə olan. Sən bayaqlar dedin, mən mamamdan həmişə o dəstəyi görmüşəm. Mən də məsələn o dəstəyi həmişə vəlidən görmüşəm. Yoldaşımda görmüşəm. Hə. Çox sağ ol. Yəni hər zaman bu adam mənə dəstəkdir. Məsələn, elə olur ki, yoruluram, deyirəm ki, yox, ya, da vəsiyyət. Deyirsən, biz söz vermişik axı, biz bu ad həmişə yüksəklərdə olacaq demişik axı buna, sən düz deyirsən. Deyir, ona görə də gətəzdən əvvələ verdik, getdik. Belədir. Həmişə elə olsun inşallah. Ona görə də məntiq olmalıdır. Çünki elə bir insan ola bilər ki, şirin dili ilə səni alladar, özünə bağlayar. Amma evlənərsən, sonra görürsən ki, içindən tam başqa bir şey çıxdı. Yaxşı, söhbət sevgidən düşdə bir dənə daha sual verim. Səncə qürur yoxsa sevgi? Qürur. Qürur. Özdir, qürur. Qürur. Mən güclü qadınları sevirəm, mən güclü oğlanları da sevirəm. Mənim yanımda əyilən oğlanı heç vaxt sevə bilmərəm. Ümumiyyətlə, güclü qadınlar həmişə istəyir yanındakı ondan da güclü olsun. Bilsiz, güclü qadın deyəndə sən nəyə nəzərdə tutsan? Pul qazanan qadın, ya belə yox. Agresiv qadın? Yox, yox. Sadəcə olaraq özünə hörmət edən, özünə qiymət verən, eynən. Öz dəyərini bilən. Eynən. Yəni pul qazanmaq o hər şey deyil. Mənim anama qarşı belə sərhədlərim var. Mənim anam bilir ki, o sözü mənə demək olmaz. Onu mənə eləmək olmaz. Məsəl üçün, mən otağım, anam bilir ki, mənim otağıma girmək olmaz. Mən xoşlanmıram. Mən olmayanda belə girmir. Yəni, bu primitiv bir şeylərdə. Yəni, otağımda da bir ölüm düşünür. O deyir, səhət izlə, mama otağıma 8-də nəyə girirsən? 8-də nəyə girirsən? Pəncərdən baxın, mama qurban, durmuşsan. Mama, niyan durum? Otağımda özün yığıb-yığışdırırsan, gəldi əsas sağ ol. Yox, mən heç vaxtım çatmır. Məndə də çatmır. Mən yalandan deyim ki, ay ev işi görürəm falan. Mənim heç nəyə vaxtım çatmır. Məndə də elədir. Bax, səhər dururam, çıxıram, axşam saat 11 üçün gəlirəm. Hə, biraz bir şey yedik, qabı ora qoydun, yudun, püsü. Həftədə bir dəfə qız gəlir, sağ olsun. Kömək eləyir, bütün evi təmizləyirdim, Allah sənə razı olsun. Sən olmasan, mən neyini yərdim? Bizdə anamın da o şansı yoxdur. Anam da tort üçün gedir. Hmm. Yəni, evin hamımız saat 8-də evdə görüşürük. Yəni, heç kimin ev təmizləmək kimi bir vaxtı və şansı olmur. Elədir. İşləyən adamlar bizi başa düşür. İşləyən mamalar falan, hamısı bu dəqiqə bizi başa düşür ki, nə deyirik. Bəs yaxşı, səncə, o deyir, öz ayağı üstündə durmağın sirri nədir? Soruşurlar. Çoxlu işləmək. Eşək kimi işləmək. Eşək kimi çalışır. Bax, heç kimin YouTube-da belə danışmır. Bax, mən gələn kimi mənə belə sözlər deyir ki, şəfəqin iç üzü açılsın. Dünənləri İbrahim Tatlıses'in səsini qoymuzdan. İstədim, onu götürüb özümə qoyum, paylaşım. Yaş paylaşaydın. Ayda. Sonra dedim ki, yaxşı, yox. Baxın, öz ayağı üstündə durmaq deyəndə ki, insanın həyatı, iqtisadi azadlığı olandan sonra başlayır. Siz ürəyiniz çips istəyəndə marketə getmək üçün ananızdan 5 manat istəmirsinizsə, sizin öz pulunuz varsa, yox. Deməli, siz yaşamağa başlamışsınız. Ondan sonra özünüzə kosmetik almağa başlayacaqsınız. Ondan sonra paltar almağa başlayacaqsınız. Onun sizə verdiyi özgüvən nəyə desəz dəyər. Nəyə desəz dəyər. Bir də səndə bilmirəm necə olur. Mən pul qazandıqca ürəklənirəm. İstəyirəm ona bunu alım. Bunu, mən də bundan çıxdıq. Buna da verim, ona da verim. İnşallah ki, hamının maddi gücü o qədər olsun. Amin. Və ürəyi də həmişə geniş qalsın. Onun mənəvi rahatlığını sizə heç cür başa sala bilmərəm. Mən elə bilirəm ki, insan ürəyi açıq olduqca Allah o insana daha çox verir. İnsan xəsis olduqca ona da elə bir güclə verir. Başa düşdün? Eynən. Ancaq mən sizə bir şey deyim, kör-körənə yaxşılıq eləmək tərəfdarı da deyiləm. Yo. Çünki deyir, fazla iyilik nankörlük gətirir. Düzdür. Ona görə bir orta xətt var, baxın, onu siz... Siz əgər məni izləyirsinizsə və hal-hazırda 25 yaş altısınızsa,
Siz bunu bəlkə başa düşəcəksiniz, ancaq icra eləyə bilməyəcəksiniz. Siz orta nöqtəni 25-27 yaşdan sonra başınız daşa dəyə deyə öyrənəcəksiniz. Hər kəsindən tarazlığı qorumağa çalışın. Hər kəsindən hər şeyi qarşılıqlı eləyin, nifrəti qarşılıqlı eləyin, dostluğu qarşılıqlı eləyin. Tərəzi, inanın ki, bizi səhv öyrədə bilər. Qarşılıqsız yaxşılıq elə mifdir. Analarımızın bizim beynimizə yeridiyi mifdir. Bir insan sənə neçə addım gəlirsə, sən də eynisini elə. Onda sən hörmətli qalacaqsan. Ancaq sən çox geçsən, sən ondan əvvəl tərləyəcəksən. O daha yaxşı qalacaq, sən daha pis. Və çox qabağa gedən insan, yəni daha çox məsələn ona doğru addım atırsansa, özünə elə bir əksildirsən. Eynən. Özündən əksidir. Hiss eləmirsən bəzən onu. Amma sonra ayılanda birdən görürsən ki, mən neynəmişəm özümə. O çox pis bir şeydir. Kobud başa düşməyin, inanmam ki, sən başa düşəcəksiniz. Biraz yekəxana qalın. Tam səmimi qalmaq da bir şey deyil. Biraz da yekəxana qalın. İnsanın özünə hörmətini bəzən çox təəssüf ki, belə başa salmaq olur. Bəzi cizgiləri ancaq elə çəkmək olur. Sərhədlərimiz olmalıdır da. Mən onu çox sevirəm. Hamının özünün bir sərhədi olmalıdır. Və bəzi insanlar o sərhədi heç vaxt keçməməlidir. Bəs yaxşı, həyatındakı dönüm nöqtəsi varmı? Dediyim bir şey ki, məsələn, o mənim dönüm nöqtəm idi. İki dəfə olub. Bir mağazamı açanda, 2016, bir də keçən il. Keçən il? Keçən nəsə yaman. Hə, yaxşı şeylər yaşamadım keçən il. Ancaq onda mən o qədər isyan edirdim ki, ay Allah, niyə belə oldu, niyə elə oldu. Ancaq indi baxıram ki, onlar mənə çox böyük təkan verdi. Bəzən insan... Ondan sonra bir daha belə dönüşün muhteşəm oldu. Ondan sonra özümə çox yazığım gəldi, özümü çox qaldırmaq istədim və çox çalışdım özüm üçün. Tək elədin, yoxsa ətrafdan da bir dəstək kimi gəldi? Mən keçən il çox təhləndim. Doğrudan. Çox təhləndim mən keçən. Yəni, dost dediyim adamlardan da təhləndim. Çox təhləndim yəni. Niyə eləmişsiniz bu qızı? Niyə? Olmaz. Ən güzəl elədiyim şey. Dilbən Ərgən demiş ki, unutmayın ki, bana heç bir şey olmaz. Görürsünüz, bu qız daha da yüksəldi, qalxdı. 10 il sonra özü harada görürsən? Çox yüksəkdə görürəm. İnşallah. Çox yüksəkdə görürəm, siz də elə görün. Həmişə sizdən nəsə soruşanda özünüz üçün ən gözəlini deyil. Deyir ki, belə bir şey var. Bizim qabağımızda, biz danışanda, bunu Sekret kinosunda öyrənmişəm. Belə bir purple, bənövşəyi bir kürəcik yaranır. Siz danışırsınız, o dolur və havaya qalxır. Sekret kinosuna baxanlar mənə başa düşəcək. Onun kitabını oxumuşam, kitabını baxmamışam. Və o gedir uzaqlara və orada parçalanır. Sonra onlar sənə qayıdır. Siz özünüz haqqında... Siz inanırsınız, mənim bir dənə belə müştərim yox idi. Mən mağazama vitrin ala bilmirdim. Mən zəng eləyirdim, mama, mən xanım olacam. Mənə Şəfə xanım deyəcəklər. Vitrin ala bilməmişəm, mən hələ tajlar əlimdə durmuşam. Ancaq yenə də deyirdim, mama, görəcəksən. Mən hamı tanıyacaq, mama, mən hamı tanıyacaq. Və oradan da elə oldu. Siz özünüzü nəyə motivə etsəz, o da başınıza gələcək. Misal üçün, Allah hər kəsin ruzusunu versin. Heç kimlə yəni, problemim yoxdur mənim. Hər gün bir mağaza açılır və ya mən öz sektorumdan deyim, misal üçün. Aksesuarlar qoyurlar, nə qoyurlar. Həmişə beynimdə deyirəm ki, heç kəs nümə ola bilməyəcək. Taxıllıqdan demirəm, öz beynimə deyirəm ki, olur başqa özlərinə xas olacaqlar, amma mümə olmayacaqlar. Mən bildiyim yoldan davam edeyim. İllərdir də elə davam edeyim. Bəs səni kopya eləyəndə sən necə reaksiya verirsən buna? Birə-bir, məsələn, sənin tacıbın eynisini eləyirsə, birə-bir sənin aksesuarları kopyalayırsa, buna necə baxırsan? Acıqva gəlmir, heç yəni demirsən ki, nə olar, qurbu olun, biraz da sən fikirləşdə. Bilsən, bəzi insanlar yön verir, bəzi insanlar izləyir. Çox sağ ol canım, gəldiyin üçün, çox təşəkkür edirəm. Zaman ayırdın, gəldin, bütün suallarımıza səmimi cavab verdin, elə olduğun kimi. Çox sağ ol. Ümid edirəm ki, dediyim heç nə, heç kəsə qıcıq verməyib və düz başa düşmüşsünüz məni. Məni düz başa düşməyini istəyirəm. Həyatımda ilk dəfə də belə bir şey eləyirəm. Mən heç bir televiziyaya da qonaq olunduram, YouTube-a da qonaq olunduram. Radioya gedərəm. Aha. Ancaq arzunun məndə yeri çox başqa bir yerdədir. Can, mən arzunu çox istəmək qalsın mənim arzunun. Həyatla mübarizəsinə ki, sağlamlığımla bağlı yaşadığı problemlərdə də mən məsələdim. Arzu hər şeyə belə bərk yapışan işinə, YouTube-una, sənətinə, ailəsinə, hər şeyə yapışan adamdır. Mən onun həyat mübarizəsinə çox
takdir edirəm. Can, çox sağ ol, can. Ona görə səndən çox xoş oldu. Sən çox güclü qadınsın və mən güclü qadınları çox sevirəm. Mən də çox sevirəm. Sənin kimi güclü qadından da bunu eşitmək, bu gözəl sözləri eşitmək bir ayrı xoş oldu. Yəni, Şəfəqin dəstəyini mən həmişə istəyirəmişəm. Ayrıca o vaxtı Türkiyədə olanda ən birinci Şəfəq mənə yazır ki, necəsən, yaxşısan, hər şey qaydasındadır, nəsə lazımdır. Sonra Şəfəqə dedim ki, sənə qədər məndən maraqlanan yoxdur da, ən birinci həmişə sən yazdırsan mənə, çox sağ ol. Yaxşı günlərin, əslində mən belə bir söz deyim, bir dəfə Arda Turan demişdi, deyir, bilirsiniz, biz o yaxşı günlərdə də dost axtarırıq. Adamın bir problemi olan da, adam uşaqlaşır, elə bilsən ki, hamı səndən maraqlanmalıdır, umursan, başa düşsən. Amma indi məndə dəyişib, mənim uğurum çox olandı, deyirəm ki, niyə heç kəs, niyə filan kəs mənə yazmadı, niyə filan kəs mənə axtamadı, niyə mənim əvəzimə sevinmədi? Yəni, sevinə bilmirsənmi, mənim uğurumu sən çəkə bilmirsənmi? Adam ona fikirləşir, axı, mən sənə qarşı elə deyildim, sən mənə qarşı niyə beləsən? Uğurlu insanlarda da o var, yəni düşünürsünüz ki, bəlkə də uğurlu insanların ətrafında dostları çoxdur, amma gerçək dostları azdır. Çox azdır. Azalır. Düzdür. Kalitələr qalsın. Elədir. Məncə də. Sənin izləyicilərini, səni bağrıma basıram, təşəkkür edirəm. Ümid edirəm ki, heç bir qıcıq vermədən və fikrimi səmimi qəbul edərək baxarsınız. Gözəl qalın, baxımlı qalın, güclü qalın. Ana olsanız belə güclü ana olun, işçi olsanız belə güclü işçi olun, özünüzün motivasiyanızı heç vaxt əksik eləməyin. Bütün uğurlar, sevgilər sizlə olsun həmişə. Amin. Bu qədər videomuzu izlədiyiniz üçün çox sağ olun. Növbəti videolarda görüşənə qədər hələlik. Sən konserv çəkmədin, mən bir sən tartı nətəri vurdum, Allah deyim, tamamını vurursun, fart. Aynen. Burada nəticəyə baxarsan. Qəşəl olacaq. Nəcibən videosuna baxıram, tartı birinci bura nöqtə vurur, ikinci bura nöqtə vurur. Sən mənim çəkməmi gördün, fırç.